Şagirdlər bağlacı mövzusuna bağlı digər testlərin izahını vermək istəyirəm. Deməli baş və budaqcı məna bağlayan bağlaclar var. Onlar nisbəvəzikdə ola bilər. Conjective verbs, yəni bağlaç sözlərdə ola bilər. Testi işləyərkən bizim qarşımıza təyin budaq cümləsi, tamamlıq budaq cümləsi çıxacaq. Bizə zaman bilərik ki, cümləmiz təyin budaq cümləsidir, yoxsa tamamlıq budaq cümləsidir. Və ya da bu budaq cümlələr qarşımıza çıxarsa, onları biz necə həll edəcəyik, hansı qaydalar tətbiq etməliyik, hər bir haqqında məlumat verəcəm. 1-ci testdən başlayaq. Deməli biz nöqtələrdən əvvəl ə, isim görmürük. Əgər nöqtədən əvvəl isim gəlmirsə, deməli bizim cümləmiz tamamlıq budaq cümləsidir. O zaman biz birinci tərəfi unuduruq. Yəni ikinci tərəfi tərcümə edib sual verəcəyik. David told Sam about the incident. David hadisə haqqında onlara dedi. Nəyi? Olacaq variantımız E variantı what. Ə, variantla da tapa bilərik. Ask wonder vonundan sonra zətd gəlməz. Who-dan sonra mübtəda xəbər gəlməz. Yəni who özündən sonra isim istəyir, artiklsız isim istəyir. Bəvə D variantı da yanlışdır çünki əgər tamamlıq butaq cümləsində nöqtələrdən sonra mübtəda xəbər gələrsə, o zaman who, whom kimi what neyə cavab verir və tamamlıq funksiyasını daşıyır. Ona görə də who, whom hər ikisi kimi olduğuna görə bir-birini götürəcəklər. David told same onlara dedi ki kimə? Yəni onlara burada artıq onlara söz olduğuna görə biz təkrar kimə sualını da verə bilməyəcəyik E variantı. 2-ci testə baxırıq. Deməli biz nöqtələrdən əvvəl isim görürük. Əgər nöqtələrdən əvvəl isim gəlirsə, deməli cümləmiz təyin budaq cümləsidir. Deməli biz nə bildik? Əgər nöqtədən əvvəl isim yoxsa tamamlıq budaq cümləsidir. İsim varsa təyin budaq cümləsidir. O zaman biz ismi təyin edirik. Club, yəni klub cansız isimdir. Nə işlənəcək? Which, that olacaq variantımız E variantı. 3-cü testə baxırıq. Yenə təyin budaq cümləsidir, çünki isim gəlibdi, canlı isim. Boşluq mübtəda xəbər olacaq. Who, whom, that variantımız olacaq E variantı. Deyə bilərsiniz ki, who-dan dəvəz canlı isim gəlir, amma who-dan sonra heç vaxt mübtəda xəbər gəlməz, birbaşa artiklsız isim gəlməlidir. 4-cü testə baxırıq. Yenə təyin budaq cümləsidir, canlı isim, boşluq mübtəda xəbər olacaq. Variantımız who, whom, that A variantı. 5-ci testə baxırıq. Tamamlıq budaq cümləsidir. O zaman biz birinci tərəfi unuturuq, ikinci tərəfi tərcümə etməliyik. They will spend the weekend only. Həftə sonunu keçirdəcəklər. Harada? Olacaq variantımız B variantı where. 6 təyin budaq cümləsidir. Deməli isim gəlibdir. Canlı isim, boşluq birbaşa fiil gələrsə, o zaman biz ya who ya da zət götürməliyik. C variantı. 7 təyin budaq cümləsidir. Deməli baxırıq burada, isim gəldi, canlı isim, boşluq birbaşa fel gəlirsə yahu ya da zət götürməliyik B variantı. 8-ci testə baxırıq. Deməli baxaq biz burada ta ə, tamamlıq budaq cümləsidir. Birinci tərəfi unuduruq. İkinci tərəfi tərcümə etməliyik. O dünən eynəklərini qoydu. Haraya? Yəni haraya qoydu olacaq variantımız? Where var, A variantı. 9 yenə yəni, tamamlıq budaq cümləsidir. Birinci tərəfi unuduruq. He had met Jane before. O, əvvəl Jane ilə görüşmüşdü. Hara da? Olacaq variantımız A variantı vər. 10-cu testə baxırıq. Yenə də birinci tərəfəunuduruq. Tamamlıq budaq cümləsidir çünki nöqtədən əvvəl isim yoxdur. İkinci, tərəf, i̇kinci tərəfə baxırıq. The teacher knew about the matter. Məlmə hadisə haqqında bildi. Hadisə haqqında nəyi bildi? Olacaq variantımız B variantı what. Variant məndə tapa bilərik. Ask when the wentdən sonra zətd gəlməz who özündən sonra artiklsız isim istəyir. who ilə whom, yəni əgər nöqtələrdən sonra tamamlıq budaq cümləsi mübtədə xəbər gəlirsə, kimə cavab verəcək? Ona görə də bir-birini götürəcək B bir variantı. 11. Tamamlıq budaq cümləsidir. Biz ikinci tərəfi tərcümə edirik. He was saying to me o mənə deyirdi. O mənə nəyi deyirdi? Olacaq C variantı, what. As because bir-birini götürür. Who, which özünə sonra isim istəyir. 12. Tamamlıq budaq cümləsidir çünki nöqtədən əvvəl isim yoxdur. Birinci tərəfi unuturuq. You are trying to tell me səmənə e, deməyə cəhd edirsən. Səmənə nəyi deməyə cəhd edirsən? Olacaq variantımız D variantı. Vote. Voltundan sonra zət gəlməz. Zə ozu bir-birinə bərabərdir. Huzdan sonra isə mübtəda xəbər gəlməz, bir başqa isim gəlməli də. 13 tamamlıq udaq cümləsidir, çünki nöqtədən əvvəl isim yoxdur. Birinci tərəfi unuturuq. Və tamamlıq udaq cümləsində əgər nöqtələrdən sonra birbaşa fel gəlirsə, o zaman biz yahu ya da vot götürməliyik. Ə, çünki who kim votnə sona cavab verir və mübtəda funksiyasında çıxış edir. Və əgər nöqtədən sonra birbaşa fel gərsə, onun da nəyə ehtiyacı var? Mübtəda ehtiyacı var olacaq who C variantı. Is coming from Leeds. Leeds-dən gəlir, Leeds-dən kim gəlir? 14. Yenə də tamamlıq budaq cümləsidir. Birinci tərəfi unuturuq. İkinci tərəfə baxırıq. Nöqtədən sonra birbaşa felə gəlibdir. Deməli bizim nəyə ehtiyacımız var? Mübtəda e. Ya who ya da vot olmalıdır D variantı. 15 ə, təyin budaq cümləsidir çünki nöqtədən əvvəl isim gəlibdi. İsmi təyin edir, cansız isimdir, ya witch ya da zət olmalıdır. A variantı. 16 tamamlıq budaq cümləsidir. Birinci tərəfi unuturuq. İkinci tərəfə baxaq. Zəhmət mayq. Onlar mayqla görüşdü. Onlar mayqla hara da görüşdü? D variantı where. 17 tamamlıq budaq cümləsidir. Birinci tərəfi unuturuq. İkinci tərəfə baxaq. You want to leave now. Sən indi tərk etmək istəyirsən niyə? Olacaq variantımız y variantı why. 18-ci testə baxırıq. Yenə tamamlıq budaq cümləsidir. Birinci tərəfə oğnu durub. You were late. Sən gecikirsən. Sən niyə gecikirsən? Olacaq variantımız A variantı. 19-cu testə baxırıq. Təyin budaq cümləsidir. İsim gəlibdir, cansız isim. Yavich yada zəhət D variantı. 20 təyin budaq cümləsidir, cansız isimdir. Which that B variantı. 21 təyin budaq cümləsidir. Deməli baxırıq biz burada isim, canlı isim, boşluq mübtəda xəbər. Who, whom zət olmalıdır. Olacaq variantımız A variantı. 22 yenə də təyin budaq cümləsidir, canlı yəni canlı isim boşluq mübtəda xəbər. Burada variantımız who olacaq, E variantı. 23. Təyin budaq cümləsidir. Canlı isim, boşluq mübtəda xəbər. Deməli, u a variantı. 24. Təyin budaq cümləsidir. İsim gəlibdir, cansız isim. Which, z that d variantı. 25. Cansız isim gəlibdir, təyin budaq cümləsidir. Which e variantı. 26 tamamlıq budaq cümləsidir. Birinci tərəfi unuturuq. İkinci tərəfə isə baxaq. Tamamlıq budaq cümləsində deməli nöqtələrdə də olur. Əgər birbaşa felə gəlirsə, onun nəyə ehtiyacı var? Təbii ki, mübtəda ehtiyacı var. O zaman biz yahu ya da what götürməliyik. D variantı. 27. Tamamlıq budaq cümləsidir. Birinci tərəfi unuturuq. You have just offered. Sən yenicə təklif etmisən. Sən yenicə nəyə təklif etmisən? Burada variantımız olacaq B variantı, what. 28. Təyin budaq cümləsidir, isim gəlibdir, cansız isim which that e variantı. 29 Deməli təyin budaq cümləsidir, canlı isim, birbaşa fel yahu ya da zət olmalıdı, d variantı. 30 Yenə baxırıq, burada təyin budaq cümləsi cansız which that e variantı. 31 Canlı isim, yəni təyin budaq cümləsidir, isim gəlibdir, canlı isim, boşluq mübtəda xəbər, who, whom, that olmalıdı, b variantı. Huz artıq birdik ki, canlı isim gətirsə də, özündən sonra da mütləq artiklsız isim istəməlidir. Mübtəda xəbər gəlməz. Ona görə də huzu çıxırıq. 32 təyin budaq cümləsində canlı isim, mübtəda xəbər. Deməli, or olacaq C variantı. Huz. 32 cansız təyin budaq cümləsində cansız, deməli, with z olacaq variantımız B variantı. 34 təyin budaq cümləsində cansız isim, z e variantı. 35 təyin budaq cümləsidir çünki isim gəlibdir. cansız which çi variantı. 36 yenə də təyin budaq cümləsidir. cansız isim gəlibdir. deməli olacaq variantımız D variantı which. 37 törəmə özündən sonra z istəyir. B variantı. 38 törəmə özündən sonra z istəyir. olacaq A variantı. 39 tamamlıq budaq cümləsidir çünki isim yoxdur. birinci tərəfi unuduruq. Və tamamlıq budaq cümləsində əgər ikinci tərəfdə sözün sonunda sözünü varsa, deməli ya biz who ya vot götürməliyik, amma from gəlirsə və ya da götürə bilərik. Olacaq A variantı. Your friends were returning from. Sənin dostun qayıdırdı, məsələn, sənin dostun haradan qayıdırdı? 40 yenə də sözün sonunda sözönü varsa, demə tamamlıq budaq cümləç çünki isim yoxdur. Ə, və birinci tərəfi çıxırıq. İkinci tərəfdə isə gör sözün sonunda sözönü varsa, yahuya ya da vot olmalıdır, from varsa və də götürə bilərik A variantı. Və you are coming from, sən haradan gəlirsən. Ə, deməli baxırıq 41-ci testə. Deməli, tamamlıq budaq cümləsidir. Birinci tərəfə biz onu duruq. İkinci tərəfə baxırıq. Z artıq bildi ki, 2 tamam budaq cümləsində, deməli, ikinci tərəfdə nöqtələrdən sonra əgər bir başa fəyə gəlirsə, onun nəyə ehtiyacı var? Mübtədaya ehtiyacı var. O zaman biz yahu yadav od götürməli çi variantı? O keçənə baş vermişdi. Yəni nə sonaca cavab verir? Tamamlığın yəni mübtədənin sonaca cavab verir bu zaman vot. 42-ci testə baxırıq. Yenidən tamamlıq budaq cümləsi çünki nöqtədən əvvəl isim yoxdur. O zaman birinci tərəfə biz çıxırıq, ikinci tərəfə baxırıq. Nöqtədən sonra bir başqa feli gəlibdir. Bizim nəyə ehtiyacımız var? Mübtədiə ehtiyacımız var. Yahu ya da vot olmalıdı A variantı nə baş vermişdi? 43 təyin budaq cümləsi çünki isim gəlibdir. Deməli canlı isim və nöqtədən sonra, yəni nöqtələrdən sonra mübtəda xəbər gəlirsə yahum yahu ya da zət olmalıdı C variantı. 44 yenə də Təyin budaq cümləsində canlı isim, boşluq mübtəda xəbər, hum b variantı. 45. Yenidə təyin budaq cümləsində canlı isim, mübtəda xəbər, hum e variantı. 46. Təyin budaq cümləsində canlı isim, boşluq birbaşa fel gərsə yahu ya da z olmalıdır b variantı. 47 deməli baxırıq tamamlıq budaq cümləsi çünki isim yoxdur birinci tərəfdə və tamamlıq budaq cümləsində əgər sözün sonunda sözönü varsa biz nə götürəcəyik yahu ya da vot olacaq variantımız D variantı 48 yenə tamamlıq budaq cümləsi çünki birinci tərəfdə isim yoxdur tamamlıq budaq cümləsində sözün sonunda əgər sözönü varsa yahu ya da vot olmalıdır variantımız olacaq C variantı 49 təyin budaq cümləsidir Deməli baxırıq, isim gəlibdir, canlı isim birbaşa fel olarsa nə olacaq? Yahu ya da zət, B variantı. 50 dilinə e, e, baxırıq, biz burada təyin budaq cümləsidir və burada cansız isim gəlibdir. Cansız isim də yaviç ya da zət olmalıdır, E variantı. 51-ci testə baxırıq, yenə təyin budaq cümləsidir, cansız isim gəlibdir. Yaviç ya da zət, C variantı. 52-ci testə baxırıq. Healthy lifestyle, yəni sağlam həyat dərsi, təyin budaq cümləsidir cansız olduğuna görə which C variantı. 53-cü testə baxırıq. Deməli, tamamlıq budaq cümləsi birinci tərəfəunuduruq. İkinci tərəfə baxırıq. Nöqtələrdən sonra əgər birbaşa fel gəlirsə, deməli onun nəyə ehtiyacı var? Mütədae ehtiyacı var. Ya who ya da what olmalıdır? A variantı o dəhşətli yanığına nə səbəb oldu? 54. Demək, təyin budaq cümləsidir, çünki isim gəldi, cansız, ya V ya da Z A variantı. 55. Təyin budaq cümləsidir, isim gəldi, canlı isim, boşluq, mübtəda xəbər, H C variantı. 56. Təyin budaq cümləsidir, cansız isim olduğuna görə Zət olacaq E variantı. 57 təyin budaq cümləsidir. Deməli canlı isim boşluq birbaşa fel gəlirsə yahu ya da zət olmalıdır. D variantı. 58 deməli nöqtədən əvvəl isim gəlibdi təyin budaq cümləsidir. Canlı boşluq mübtəda xəbər yahu yahum ya zət olmalıdır. A və B variantı hər ikisi doğrudur. 59 Nöqtədən əvvəl isim gəltdi, təyin budaq cümləsində cansız olduğuna görə, deməli witch olacaq, A variantı 60, tamamlıq budaq cümləsində çünki isim gəlməyibdi. İkinci tərəfə baxırıq. They have returned so late. Onlar e, gec dönmüşdülər, yəni qayıtmışdı. Niyə? Niyə görə olacaq variantımız A variantı. 61-ci testə baxırıq. Tamamlıq budaq cümləsidir. Birinci tərəfunuduruq. İkinci tərəfə baxaq. She had met, e, she had met him before, o əvvəl onun görüşmüşdü. E, deməli, harada? Burada variantımız olacaq. B variantı where. Var. 62-ci testə baxırıq. Yenə də tamamlıq budaq cümləsidir. Birinci tərəfunuduruq. İkinci tərəfə baxaq. He was absent. O yoxdur. Niyə? B variantı 63-cü testə baxırıq. Deməli, yenə tamamlıq qodaq cümləsidir. Birinci tərəfi unuduruq. İkinci tərəfə baxaq. Sara lived in her childhood. Uşaqlığında yaşadı. Harada yaşadı? B variantı where. 64 təyin budaq cümləsidir çünki isim gəlibdi. Baxırıq. Canlı isim, boşluq mübtəda xəbər, olacaq who A variantı. 65 təyin budaq cümləsidir. İsim gəlibdir. Cansız isim, olacaq variantımız which A variantı. 66 Deməli baxaq, tamamlıq budaq cümləsi çünki birinci sətirdə ismi yoxdur. Və bildik ki, tamamlıq budaq cümləsində əgər sözün sonda sözünü varsa, yahu ya da vot olmalıdır. A variantı 67 ə, tamamlıq budaq cümləsidir. Birinci tərəfəunuduruq. İkinci tərəfə baxaq. You are saying, sən deyirsən, sən nə deyirsən? Olacaq variantımız B variantı, what. 68 tamamlıq budaq cümləsidir. Birinci tərəfəunuduruq. She is late again, o yenidən gecikir. O yenidən niyə gecikir? Olacaq variantımız D variantı. 69 tamamlıq budaq cümləsidir. Birinci tərəfəunuduruq və tamamlıqtaq cümləsində nöqtələrdən sonra birbaşa felə gəlirsə onun mübtədi ehtiyacı var yahu ya vot olmalıdı a variantı who is going to india indisana kim gedir e, 70-ci testə baxırıq təyin müdaq cümləsi çünki isim gəlibdi canlı isim birbaşa fel yahu ya zət olmalıdı c variantı 71 təyin budaq cümləsidir, isim gəlib. Canlı isim, boşluq mübtəda xəbər, deməli who olacaq çi variantı. 72 yenə də baxırıq burada biz, tamamlıq budaq cümləsidir. Və nöqtələrdən sonra əgər of gəlirsə biz ya which ya what kind of ya how many of ya how much of götürməliyik. D variantı which of 73-cü testə baxırıq. Tamamlıq budaq cümləsində birinci tərəfə vunu duruq və tamamlıq budaq cümləsində əgər sözün sonunda for varsa biz what ya da who götürməliyik. A variantı. What he came for? O nə üçün gəldi? Olacaq A variantı. 74. Tamamlıq budaq cümləsində birinci tərəfə vunu duruq. İkinci tərəfdə isə əgər sözün sonunda sözönü varsa ya who ya da what götürməliyik. Olacaq variantımız C variantı. What he was here for? O bura o, nə üçün buradadır? Olacaq variantımız C variantı. Bu qədər diqqətiniz üçün sağ ol.